Selam izleyiciler. Bu videoda güven sınavlarından 5.sine ait, yani keçen keçilmiş sınavlardan 5.sine ait fizika suallarının izahını vereceğim. Yukarıdan da gördüğünüz gibi bu 9. sınıf fizika suallarının izahıdır. Yani ardıcıl olarak hem 9, hem 10, hem de 11. sınıfı izah edeceğim. Bunu izah etmek demek istediğim, sizin 15 dekabr keçirilen sınava daha yaxşı təşrih etmeniz, yani hazırlaşmanızdır. Bundan əlavə mən hədəf kurslarında quizlərin izah eləmişəm. Birinci hissə mövzularını əhatə edən. Siz təkrar üçün həmin izaha da baxa bilərsiniz. Həmçinin dərsi daha yaxşı təkrar eləmək üçün birinci hissənin ümumi təkrar videosuna baxaraq təxmini 2 saatlik videodur. Mövzuları tam əhatə edə bilərsiniz. İlk olaraq 9-cu sinif birinci qrup A variantı ilə başlayıram. Bir şey de yine qeyd edim ki, güvən nəşriyyatda birinci ve dördüncü grupta suallar eyni cür olur. Yani sadece sualların sırası değişir. Birinci sualda. 18 km saat sürəti metr bölü dəqiqəni ifadə edin. Bunu bu şekilde yazar. 18 kilometrin yerine yazırıq 1000 metr. Saatin yerine yazırıq 60 dəqiqə. Yani 18.000 bölünsün 60'a. 1800'ü de 6'ya bölende cevap olur 300 metre bölünsün dakika. Y variantıdır. Sonra 32. suala baksa. Düz xəttli beraber sürətlər içinde cismin sürətin zamana asılı qrafik hansıdır? Düz xəttli beraber sürətli de V beraber de konstantdır. Yani sürətin həm qiyməti, həm də istiqaməti sabitdir. Sürət zamandan asılı deyil. A variantı. 33. Çevrəcə bərabər sürətlər hərəkət maddi nöqtənin periodu 4 saniyədir. 20 saniyə ərzində neçə dövr edər? Bir də bir şey qeyd edim ki, bu suallar 9-cu sinif olduğuna görə belə asandır. Növbəti testlərdə, yəni 10-11 daha buna görə çətin suallar olacaq. Deməli, burada period verilib, T bərabərdir 4-dür. Kiçik T 20'dir, neçə dövr edər? Periodun düsturunu yazırıq, kiçik T bölünsün N. Buradan N'i tapanda T bölünsün böyük T. 20'ni 4'e bölsək 5. B variantı. 34. sual. Radiusu 3 metre olan çevrəcə bərabər sürətlə hərəkət edən maddi nöqtənin dövrətmə periodu 6 saniye olarsa onun mərkəzə qaçma təcilini hesaplayın. Verilənləri yazırıq. R bərabərdir 3'dür. T bərabərdir 6'dır. Pi bərabərdir 3. Və bizdən mərkəzə qaçma təcilini istəyir. A bərabərdir. Deməli, omega kvadratı R. Burada da omega'nın yerine 2 pi bölü T yazsam, 4 pi kvadratı R bölünsün T kvadratıdır. Kəmiyyətləri yerine yazırıq. 4 vurulsun, 9 vurulsun, R'in yerine 3 bölünsün T kvadratı, yəni 36. Burada 36 ile 4 9'un 36'ın 36 gedir. Cevap kalır 3 metr bölü saniye kvadratı. Veyahut da ki, buradan istəsəz, bu düsturuna da gedə bilərdiniz. V bərabərdir 2 pi R bölünsün T'den sürəti tapardız. 2 vuraq 3 vurulsun, R verilib 3 bölünsün 6. Bu da verir 3. Sonra A bərabərdir V kvadratı bölü R düsturundan 3'ün kvadratı 9 bölünsün 3. Yeni verəcəkdir 3 metr bölü saniyə kvadratı. 35. Maddi nöqtə ədədi qiymətcə 6 və 8 Newton qüvvələr təsir edir. Bu qüvvələrin əvəzləyicinin ən böyük və ən kiçik qiymətini hesaplayın. Biz F max'ı tapanda bilirik ki, F max F1 üstəgəl F2-dir, yəni cəmidir. 6 üstəgəl 8, bu da 14. F minimumu tapanda isə böyükdən kiçiyi çıxırıq. 8 çıxaq 6, bu da 2. Deməli, maksimal qiyməti 14, minimal qiyməti isə 2-dir. D variantı. 36-cı sual. Cismin təcil və sürət vektorları təsvir edilir. Bu cismə təsirin əvəzləyici qüvvə hansı istiqamətdədir? Bilirik ki, Newton ikinci qanununa görə A bərabərdir F əvəzləyici bölü M. A və əvəzləyici hər zaman eyni istiqamətdədir. A aşağı olduğu üçün əvəzləyici qüvvə də aşağı istiqamətdədir. Cavab D variantıdır. 37-ci sual. Üfüqi dayaq üzərində sükunətdə olan 5 kilogram kütləli cismin çəkisini hesablayın. Sükunətdəki cismin çəkisi MJ düsturu ilə tapılır. 5 vurulsun 10, cavab olur 50.
Y var yani tabii. 38. Verilmiş kütləli iki cisim arasındakı qravitasiya cazibə qüvvəsinin onların arasındakı məsafədən asılı qrafik hansıdır? F-in düz döngəsi F bərabərdir. Ümumdünya cazibə qanunu J M1 M2 bölü R kvadratı. Bu düsturdan baxırıq ki, F-R-dən tərs asılıdır. Yəni cavab A variantıdır. 39. Çəkisiz ipdə asılmış cisim bərabər sürətlə yuxarı istiqamətə qaldırılır. İpdəki gərilmə qüvvəsi 60 Nm-dur. Cismin kütləsini hesablayın. Bilirik ki, gərilmə qüvvəsi çəkiyə bərabərdir. Bərabər sürətli isə bu mj-dir. Mj bərabərdir 60-a. Buradan da m-i tapanda 60 bölünsün 10 cavab olur 6 kiloqram. B variantı. 40-cı sual. Cismin çəkisini ölçmək üçün istifadə olunan cihaz hansıdır? Dinamometr 41. Birinci mayil müstəvi qüvvədə 3 dəfə qazanc verirsə, ikinci mayil müstəvi qüvvədə neçə dəfə qazanc verər? Sürtünmə nəzərə alınmır. Mayil müstəvinin qazancı burada N ilə yazsaq, N bərabərdir L bölünsün H-dır. Əgər biz M1-i tapsaq, M1 bərabərdir L1 bölək H-dır. Bu da baxırıq, L1 1.5 L2'dir. Çünki N2 bərabərdir L2 bölək H. Əvəzləmə aparsaq 1.5 L2 bölək H bərabərdir 3. L2 bölək H da bərabərdir. 3'ü 1.5'e bölürük 2 dəfə. Yəni ikincinin uzunluğu 1.5 dəfə az olduğu üçün qazancı da 1.5 dəfə az olur. Bu da 2'dir. 42-ci sual. Qüvvə momenti qüvvənin modulundan asılı qrafik hansıdır? Momentin düsturun yazsa M bərabərdir F vurulsun D-dir. Yəni həm qüvvədən, həm də qoldan düz asılıdır. Burada fikir verirsiniz, qüvvənin qolun sabit verilib. D sabitdirsə M F-dən düz asılıdır. B variantı. 43. Kütləsi 48 kilogram olan cisim polispas vasitəsilə bərabər sürətlə qaldırılır. İpin sərbəst ucuna təsir edən qüvvəni hesablayın. Blokların çəkisi və sürtünmə nəzərə alınmır. Buradakı sistemə baxsaq, tərpənən blokda 3 dənə ip bağlanıb, ona görə sistem 3 dəfə qazanc verir. Burada 1, 2, 3 dənə ipdən bölünüb, F bərabərdir. MJ bölünsün 3'dür. Yəni 48 vuraq 10 bölünsün 3. 48'i 3'e böləndə bu verir 16. 16'nı da 10'a vuranda 160 Newton. D variantı. Sonra 44. Elastik deformasiya zamanı verilmiş yayın uzanmasını 2 dəfə artırdıqda onun potensial enerjisi necə dəyişər? Verilmiş yaydırsa Y potensial bərabərdir. K vurulsun X kvadratı bölü 2'dir. Buradan baxırıq X'dən kvadratik asılıdır. Yəni Y potensial 1 olsun. Bu Y potensial 2'ni tapanda K vurulsun 4X kvadratı bölü 2. Yəni, uzanma 2 dəfə artıranda potensial enerji 4 dəfə artar. 45. Ayın səthində 5 metr hündürlükdə potensial enerji 80 joule olan cismin kütləsini hesablayın. Y potensial bərabərdir MJH düsturuna görə. Düsturda yerini yazsaq kütləsi burada verilib. Biz bu düsturdan M-i tapsaq Y potensial bölünsün JH. Sadəcə burada J ay üçün götürüləcək verilib şərtdə. Potensial 80-dir. H 5 metr. J-si də 1.6. Deməli, burada 80 bölünsün, 5-i 1.6-ya vuranda 8 eləyir. 80-i 8-ə böləndə 10 kiloqram. D variantı. 46-cı sual. Yer səthindən 20 metr bölə saniyə sürətlə şaquli yuxarı atılan cisim, 4 kiloqram kütləli cisim, 5 metr hündürlükdə kinetik enerjisini hesablayın. Havanın müqaviməti nəzərə alınmır. Bilirik ki, yer səthindən atılıbsa, başlanğıcdakı enerji ilə tam enerjidir. Ona görə Y tam bərabərdir. MV0-ın kvadratı bölü 2. Kəmiyyətləri yerinə yazırıq. Kütlə 4 kiloqramdır. 4 vuraq 20-nin kvadratı 400 bölünsün 2. Buradan da 2 vuraq 400 800-dür. Başlanğıcda tam enerji 800-dür. Potensial enerjini tapsaq, potensialın düsturunu bilirik. MJH-dır. Kütlə 4 kiloqram. J'si 10, H'daki 5 metredir. Buradan 45'e vururuz 200.
200 joule'da kinetik potensial enerjidir. Tam enerji düsturundan bilirik ki, Y tam bərabərdir. Y kinetik üstə gəl, Y potensial. Biz bu düstura əsasən, yəni bu verilənlərə görə kinetik enerjini tapsaq, Y kinetik bərabərdir. Y tam çıxılsın, Y potensial. Tam enerji 800 idi, başlanğıcdan tapmışdıq. 800 çıxılsın 200. Cavab olur 600 joule. C variantı. 46'da dikkat edilsin, birinci de başlangıç anda taptığımız enerji, yani mv2 kvadrat bölü 2 tam enerji. Çünkü yerden atılanda yalnız kinetik var, bu da tama beraberdi. Tam enerjinin düsturunda biri sıfır olanda o birisi, mesela potansiyel sıfırsa kinetik tama beraberdi. Sonra müəyyən hündürlükte potansiyelı taptık mgh'la, tamdan da potansiyelı çıxaraq kinetik hesapladık. 47. Verilmiş kütləli cismin kinetik enerjisi sürətindən asılı qrafik. Verilmiş kütləlidir isə Y kinetik bərabərdir. MV kvadratı bölü 2-dir. Kvadratik asılıdır. Kvadratik asılılığında qrafiki C variantıdır. 48. Newton-metr hansı fizik cəmiyyətin vahididir? Bu, deməli, mexaniki işin vahididir. Çünki A bərabərdir. Fs-dir. Bu da Newton vurulsun metrdir. 49. Cismə 4 Newton dartı qüvvəsi təsirilə 2 metr bölü saniyə sürətlə düz xəttli bərabər sürətlərə çevir. 5 saniyə ərzində bu qüvvənin gördüyü işi hesablayın. Düz xəttli bərabər sürətlərə çevirirsə S bərabərdir. VT düsturu ilə öncə yer dəyişməsini tapırıq. 2 vurulsun 5 bərabərdir 10. Sonra A bərabərdir. Fs düsturuna görə F4'dür. S də 10'dur. Bu da cavab olur 40 joule. A variantı. 50-ci sual. Dalga uzunluğu 3 metr, rəqs tezliyi isə 15 Hz olan dalğanın yayılma sürətini hesaplayın. V bərabərdir. Lambda nüdür. Bu düsturda kəmiyyətləri yerinə bu qoysaq, 3 vurulsun 15, cavab olur 45 metr bölünsün saniyə. Və yaxud V bərabərdir. Lambda bölünsün T düsturda var. 51-ci sual. Səsin suda yayılma sürəti V, səs siqnalının göndərilmə və qəbul olma vaxtı isə T olarsa, sudakı obyektə qədər məsafə hansı düsturdan tapılır? Burada S bərabərdir, VT bölünsün 2-dir. Çünki bu əks sədaya əsaslanır, səs eyni məsafəni həm gedir, həm də qayıdır. Bu səbəbdən VT bölə 2 ilə tapırıq. Yəni VT getdiyi məsafədir, VT qayıtdır. Biz obyektə qədər məsafəni tapdığımıza görə, VT bölünsün 2 ilə tapırıq. 52. Rəqs amplitudu və dalga uzunluğu üçün Euler-Venn diaqramıdır. Skalar kəmiyyətdir, bu hər ikisinə aiddir, Y-ə gedir. BS-də vahidi metrdir, hər ikisinə aiddir. Bir rəqs periodu müddətində dalğanın yayıldığı məsafədir, bu dalga uzunluğudur. Tarazlıq vəziyyətindən maksimum uzaqlaşdığı məsafədir, bu da amplitudur. 4, 1, 2, 3. B variantı. 53-cü sual. Açar sözlərdən müəyyən ardıcıqla istifadə edərək mətni tamamlayın. Deməli, burada cismin hərəkət nəticəsində malik olduğu enerjidir. Bilirsiniz ki, bu kinetik enerjidir. Sonra potensial enerji isə qarşılıqlı təsirdə olan cisimlərin malik olduqları enerjidir. Müəyyən hündürlükdən sərbəst düşən cisim zaman keçdikcə potensial enerjisi, sərbəst düşən cisim zaman keçdikcə potensial enerjisi azalır, kinetik enerjisi artır. Çünki yerə doğru gəlir. Yerə doğru gəldikcə ağırlıq müsbət iş gördüyünə görə potensial azalır, kinetik artır. Tam mexaniki enerji isə dəyişmir ya da sabit qalır. 1. Ardıcıllıq 4, 5, 3, 2, 1. Mətn tam olaraq belədir. Kinetik enerji cismin hərəkəti nəticəsində malik olduğu enerjidir. Potensial enerji qarşılıqlı təsirdə olan cisimlərin və ya zərrəciklərin malik olduqları enerjidir. Müəyyən hündürlükdən sərbəst düşən cismin zaman keçdikcə potensial enerjisi azalır, kinetik enerjisi artır, tam enerjisi isə dəyişmir. 56, 54. Kütləsi 6 kiloqram olan cisim üfüqi səthlə düz xəttli bərabər sürətlərə gedir. Bu cismə təsir edən sürtünmə qüvvəsinin qiyməti nə qədərdir? Sürtünmə qüvvəsi F sürtünmə, yəni sürüşmə sürtünmə μmJ-dir. μmJ-ni də tapanda μ burada verilib 0,3, kütləsi 6 kiloqram.
Deməli, J də 10. Cavab olur 18 Newton. Çünki 10-u 0-da 3-ə vuranda 3 eləyir. 3-ü də 6-ya vururuq. 18 Newton. Əgər F qüvvəsini soruşsaydı, yenə 18 Newton götürərdik. Çünki düz xəttli bərabər sürətli də şərtə diqqət edirsinizsə, düz xəttli bərabər sürətli deyilir. Bilirik ki, F dartı F sürtünməyə bərabərdir. Əgər dartı sürtünmədən böyük olsaydı, yeyinləşərdi. Dartı sürtünmədən kiçik olsaydı, olduqda isə yavaşlayan hərəkət edəcək. İkinci sual, yəni 55. 2 saniyə ərzində 10 joule iş görən mexanizmin gücünü watt ilə hesablayın. Bunu yazmaq üçün gücün düsturundan istifadə edəcəyin N bərabərdir. A bölünsün T-dir. 10 bölünsün 2. Cavab olur 5 watt. 56. Hansı ifadələr doğrudur? İnfrasəs eşitdə bilən səs dalğasıdır, yanlışdır. Çünki 16'dan kiçikdir. Biz eşidirik 16 Hz-dən 20.000 Hz arasında olanları. Eşidilə bilməyən səs dalğasıdır 2 və tezliyi 16 Hz-dən kiçik olan səs dalğasıdır 4'tür. 20.000-dən böyük olanlarsa ultrasəs dalğalardır. 57. Uyğunluğu müəyyən edin. Cismə sabit F qüvvəsinin təsiri ilə üfüqi səth üzərində düz xəttli bərabər yeyinləşən hərəkət edir. Düz xəttli bərabər yeyinləşən isə deməli F dartı böyükdür F sürtünmədən. Birinci, ağırlıq qüvvəsi burada iş görmür, çünki ağırlıq qüvvəsi perpendikulyardır, sürtünmə qüvvəsi də hərəkətin əksidir. Ağırlıq qüvvəsi gördüyü iş sıfıra bərabərdir, yəni C variantı. Səthə perpendikulyar istiqamətdə yönəlir və Y variantı. 1-ə getdi, C və Y. Diqqətli olun ki, belə sualda hamısını müəyyən eləməlisiniz. Yəni, birini qeyd eləməsə səhv sayılır. İkinci, sürtünmə qüvvəsi mənfi iş görür, A variantı. Sürətin əks istiqamətində yönəlir, D variantı. Yəni, hərəkətin əksinədir. Üçüncü, cismə təsir edən qüvvələrin əvəzləyicisi. Burada deyir ki, yeyinləşən. Yeyinləşən isə əvəzləyici F istiqamətindədir. Bu səbəbdən də deməli müsbət iş görür. Yəni B variantıdır. Birinci ağırlıq qüvvəsi səthə perpendikulyardır, şəkildən görürük və iş görə bilmir, çünki 90 dərəcə olan qüvvə iş görə bilməz. 1-ə getdi C və Y. Gördüyü iş sıfırdır və səthə perpendikulyardır. İkinci sürtünmə qüvvəsi sürətin əksinə yönəlib və deməli mənfi iş görür. Ona görə A və D. Əvəzləyici qüvvə isə müsbət iş görür. Beləcə açıq tipli tapşırıqları da yekunlaşdırdıq, çatdıq situasiya tipli tapşırığa. Situasiya sualında deyilir ki, adil sərtliyi 400 Newton bölə metr olan yayın bir ucunu divara bərkidib, sərbəst uzunu isə üfüqi hamar müstəvi üzərində 1 kilogram kütləli cisim bərkitmişdir. Bu zaman yük yay sistemi tarazlıqda olur. Sonra o cismi sağa doğru K nöqtəsinə qədər çəkir, daha sonra adil cismi sərbəst buraxaraq onun rəqs hərəkətini müşahidə edir. O tarazlıq nöqtəsindən K isə sağ kənar nöqtəsidir. Yayın çəkisi və sürtünmə nəzərə alınmır. İlk sualda soruşur ki, K kənar nöqtəsindən O tarazlıq nöqtəsinə çatana qədər cismin kinetik enerjisi və potensial, yayın potensial enerjisi necə dəyişdiyini yazın. Bu cavabınızı səslandırın. Buradan yazırıq ki, burada K kənar nöqtəsindən O nöqtəsinə çatana qədər. K'dan O'ya kadar kinetik enerji artır. Potansiyel enerji ise azalır. Diğer cevabınızı hızlandırın. Çünkü tarazlığa doğru gəldikcə sürət artır. Yayın deformasiyası isə azalır. Yəni sürət artdığına görə kinetik enerji artır, deformasiya azaldığına görə potensial enerjisi artır. Daha doğrusu sürət artdığına görə kinetik artır, deformasiya azaldığına görə potensial enerji azalır. Çünki kinetik enerjinin düsturu nedir? Y kinetik bərabərdir mv kvadrat bölü 2-dir.
Sürət artanda artır, azalanda azalır. Yayım potensial enerjisi isə kx kvadratı bölecek. Bunu tam olarak belə yazsaz daha yaxşı olar. Deməli, K'dan O'ya doğru gəldikcə cismin kinetik enerjisi artır, yayım potensial enerjisi isə azalır. Çünki tarazlığa doğru gəldikcə sürət artır. MV kvadratı bölü 2 düsturuna göre sürət artanda kinetik enerji artır. Yayın deformasiyası ise azalır. Kx kvadratı bölü 2 düsturuna göre x azalırsa potensial enerji de azalır. L9. Bir periyoda beraber müddətində cismin getdiği yolu tapın. Önce biz yukarıdaki şekilde asarsan x maksı tapırıq. X maksı tapanda buradan 30 çıxılsın. Yəni K'dan 10'u çıxırıq. Yazırıq x max bərabərdir. 30 çıxılsın 10, bu da bərabərdir. Bir saniye görək burada 10 yoxsa 20. 30 çıxılsın 20, çünki 10 nöqtəsi 20-dədir. 20, bu da bərabərdir 10 santimetr, yəni 0,1 metr. Bir periyodda da 4 amplitud qədər yol gelir, ona görə S bərabərdir. 4 x max, bu da bərabərdir. 0,1 vurak 4, cevap 0,4 metr. Yani bir periyotta 0,4 metr yol gedilir. Her zaman reksler hareketli bir periyotta 4 amplitud kadar yol gedilir. Sonra 60. sual. K kenar noktasında olan cisme yay tarafından təsir edən elastiklik kuvvetinin kıymetini hesaplayın. Buradan F beraberdir. Deməli, K vurulsun X maksdır. Elastiklik kuvvetinin düsturudur. Bu düsturdan da getirip yerine yazsak. X max 0,10'da 1. K'nı da şartta verip 400. 400 Nm nedir? Cevap olur 40 Newton. Yani elastiklik kuvvetinin maksimum kıymeti 40 Newton'a beraberdir. Beləcə 9-cu sinifə aid olan fizika suallarını yekunlaşdırdım. Bundan sonra 10-cu sinifin izahını edəcəm. İndi 10-cu sinifdən davam edəcəyin. 10-cu sinifdə ola bilər təkrar suallar olsun. Həmin sualları cavabın deyərək üzərindən keçəcəm. Deməli, ilk sualdan başlayırıq. Koordinat zaman təlini verilib. Burada qrafik əsasən sürətin proyeksiyasını tapacağın V bərabərdir. X çıxılsın, X0 bölünsün, T'dir. Yəni 36 çıxılsın, 12 bölünsün, 4. 36'dan 12 çıxırıq, 24. 24 4'ə böləndə 6 metr bölünsün saniye. V variantı. Paralel şekilde gideceğim. 35. Maddi nöqtəyə ədədi qiyməti 6-800 Nm qüvvə təsir edir. Maksimum minimumu tapın. Burada da cevap 14 ve 2 idi. Maks olanda topluyuruq. Minimum olanda isə çıxırdıq. Böyükdən kiçiyin. 32. Başlanğıc sürət verilib, cismin təcili 2 metr bölü saniyə kvadratıdır. Yeyinləşən hərəkət edir. 4 saniyə ərzində nə qədər yol gedər? S-in düsturunu yazsaq, S bərabərdir V0T üstə gəl AT kvadratı bölünsün 2. Başlanğıc sürət 10'dur. 10 vurulsun 4 üstə gəl təcil 2'dir. 2 vurulsun bərabər yeyinləşən olduğuna görə üstə gəl yazmışıq. 2 vurulsun T4'dür. Kvadratı 16 bölü 2. Buradan 40 üstə gəl 16 cavab olur 56 metr. B variantı. 36. Şaqıl yuxarı istiqamətdə düz xəttli bərabər yeyinləşən hərəkət edən cismə təsir edən qüvvələrin əvəzləyici hansı istiqamətdədir? Cisim yuxarı gedirsə, yeyinləşirsə, təcil də yuxarıdır. Biz də bilirik ki, çünki burada şərtə baxsanız bərabər yeyinləşəndir. Bilirik yeyinləşəndə aynı an ve eyni istiqamətdədir. Və F əvəzləyici bərabərdir MA olduğu üçün təcil haradasa, qüvvə də həmin istiqamətdədir. Yəni C variantı. 33. Çevrəcə bərabər səthlər hərəkətdə maddi nöqtənin periodu 4'tü. 20 saniyədə neçə dövr edər? N bərabərdir T bölünsün böyük T-dən. 20 bölək 4 bərabərdir 5. 37. Sərbəst düşən 5 kg kütləli cismə təsirin ağırlıq qüvvəsini hesaplayın. F ağırlıq bərabərdir MJ. Çəki desə 0'da ama ağırlıq qüvvəsi 5 vurulsun 10, 50 Newton. Elə düşməyinin də səbəbi ağırlıq qüvvəsidir. 34. Verilmiş radius çevrəcə bərabər səthlər hərəkət edən maddi nöqtənin sürəti 12 dm/s artırdıqda mərkəzdə qasma təcili 4 dəfə artmışdır.
Bu maddi nöqtənin başlanğıc halda xətti sürətini tapın. Verilmiş radiusdursa A bərabərdir, V kvadratı bölək R-dir. Yəni V-ni tapanda kök altda AR. Və yaxud V2 bölünsün, V1 bərabərdir, kök altda A2 bölək A1-ə. Əgər təcil 4 dəfə artıbsa, 4-dən 2 çıxır. Yəni kök altda 2-dir. Sürət 2 dəfə artıb deməkdir. V2 bərabərdir, 2 V1-ə. Bir tərəfdən də şərt də verib ki, 12 artıb. Ona görə yazırıq V2 bərabərdir, V1 üstəgəl 12. Gətirib əvəzləsək, yəni V2-nin yerinə yazsaq, V1 üstəgəl 12 bərabərdir V1, 2 V1 daha doğrusu. Buradan V1 bərabərdir 12. Yəni başlanğıc qiyməti 12 olub, 13-ün üstə 12 gəlir 24. Sürət 2 dəfə artdığı üçün təcil 4 dəfə artıb. 38. Verilmiş kütlələr iki cisim arasındakı qravitasiya qüvvəsi aralarındakı məsafədən asılıdır, tərs asılıdır. Bu da ümumdünya cazibə qanununa görədir. 9-cu sinifdə də eyni sual var idi. Sonra burada biraz PDF-də problem var. Çəkisiz ipdə asılmış cisim 2 metr bölə saniyə sabit saniyə kvadratı təcillə yuxarı istiqamətdə qaldırılır. İpdə yaranan gərilmə qüvvəsi. Burada artıq saniyə kvadratıdır. Təcil yuxarı olduğuna görə T bərabərdir. M, J üstəgəl A bu bərabərdir. Deməli 60-a. Buradan da M-i tapanda 60 bölünsün 12, çünki J 10'du, təcil 2'dir. 60'ı 12'ye böləndə 5 kilogram. Y variantı. 43. Qüvvə momentinin qüvvə modulundan asılı qrafiki düz asılıdır. M bərabərdir, F vurulsun, D. Həm qüvvədən, həm də qoldan düz asılıdır. 40. Üfüqi səth üzərində sükunətdə olan cisimlərə təsir edən sükunət sürtünmə qüvvələrinin modulları bərabərdir. Bu cisimlərə təsir edən dartı qüvvələrinin modullarının nisbətini hesablayın. Birinci halda, yəni F1 bərabərdir, F sürtünmədir. Amma ikinci halda buradan F1 bərabərdir, F2 kosinüs alfadır. Yəni F2-ni tapanda F2 bərabərdir, F1 bölək kosinüs alfa. Kosinüs alfanı bizə verib 0,10'da 8. Kütlənin heç bir önəmi yoxdur. Kosinüs alfanı 0,10'da 8 veribsə, deməli F2 bərabərdir, F1 bölək 0,10'da 8. Və bizdən istədiyi F1 bölək F2 nisbətidir. F1 bölək F2-ni tapanda F1-i olduğu kimi saxlayıram. F2-nin yerinə yazıram F1 bölək 0,10'da 8. Nisbət də bizə verir 0,10'da 8. D variantı. Bu bərabərliyi ona görə yazdım ki, birinci halda elə dartı ilə sükunət sürtünmə bir-birinə bərabərdir. Çünki F dartı F1-in özüdür. İkincidə isə Fx-dir. Fx də bərabərdir. F kosinüs alfa. Ona görə yazdıq ki, yəni F2 kosinüs alfa. Bu F2-dir. Ona görə yazdıq F2 kosinüs alfa bərabərdir F1-ə. Və biz buradan F1 bölək F2-ni tapanda bu bizə verir. Kosinüs alfa bölünsün 1. Kosinüs alfanı verir. Kosinüs alfa da 0,10'da 8'dir. 41. Cismin çəkisini ölçmək üçün istifadə edilən cihaz hansıdır? Çəki dinamometrlə ölçülür. Y variantı. 44. Kütləsi 6 kilogram olan cisim polispasla qaldırılır. Təsir edən qüvvəni tapın. 3 dənə ip olduğuna görə 3 dəfə qazanc verir. F bərabərdir. MJ bölək 3. 6 kilogramda 60 bölək 3. Cavab olur 20 Newton. D variantı. 45. Verilmiş kütləli cismin sürətini 4 dəfə artırdıqda impulsu necə dəyişər? İmpuls P bərabərdir. MV düsturu ilə tapılır. Sürətdən düz asılıdır. Sürətin 4 dəfə artıranda impulsu da 4 dəfə artar. 42. Birinci mali müstəvi 3 dəfə qazanc verirsə, ikinci mali müstəvi neçə dəfə qazanc verər? O da 2 dəfə qazanc verər, çünki uzunluğu 1,5 dəfə azdır. Mali müstəvinin qazancı L bölək H-dır. Uzunluq 1,5 dəfə az olduğuna görə 3-ü 1,5-ə bölürük. Cavab olur 2. 46. Ayın səthindən 5 metr hündürlükdə potensial enerji 80-dir. Kütləni tapın. MJH bərabərdir 80-ə. Biz də buradan M-i tapanda 80 bölünsün 1,6 vuraq 5. Bu da 80 bölək 8. 1,6-nı 5-ə vuran 8 eləyir. Cavab olur 10 kilogram. 9-dakı sualla eynidir.
47. Verilmiş düzəlt cismin kinetik enerjisi onun sürətindən kvadratik düz asılıdır. Y kinetik bərabərdir. MV kvadratı bölü 2. 51. Newton metr bölü saniyə hansı fiziki cəmiyyətin vahididir? Newton metr joule-dur. A bərabərdir Fs-ə görə. Joule bölü saniyə də verir 1 watt. Yəni güc. 48. Sükunət vəziyyətindən düz xəttli təzyiqlərə başlayan cisim 4-cü saniyənin sonunda impulsu 8-dir. Ona təsir edən qüvvənin əvəzləyicisini hesablayın. Burada deməli, impuls dəyişməsi delta P bərabərdir FT-dir. Sükunətdən başladığına görə elə P bərabərdir FT yaza bilərik. Buradan F-i tapanda P bölünsün T. Yəni 8 bölünsün 4. Cavab olur 2 Newton. 49. Dalga uzunluğu ve tezliği verip sürati tapsaq V bərabərdir lambda nü 3 vurulsun 15. Cevap olur 45. 52. Dalga uzunluğu amplitud. BC'de vahidi metrdir. Her birine aitdir. Skalyardır. Her ikisidir. Bir periyotda yayıldığı mesafe dalga uzunluğudur. Maksimum mesafe, yani en çok uzaklaştığı mesafe ise amplituddur. 3, 1, 2, 4. A variantı. 9'daki sual neydi? Sadece yerler değiştirildi. 50. sual. Səsin suda yayılma sürəti V, göndərilmə qəbul olunur T-dir, obyektə qədər məsafə yenə S bərabərdir, VT bölünsün 2 ilə tapırıq. Açar sözlər. Kinetik enerji cismin hərəkəti nəticəsində malik olduğu enerjidir. Potensial enerji qarşılıqlı təsir enerjisidir. Ağırlıq qüvvəsinin gördüyü iş müsbət olduqda cismin potensial enerjisi azalır, mənfi olduqda isə potensial enerji artır. Yəni 1. Çünki A bərabərdir, mənfi delta Y potensialdır. Yəni iş müsbətdirsə, Y potensial azalır, iş mənfidirsə, Y potensial artır. Burada da deyir ki, ağırlıq qüvvəsinin işi müsbət olduqda potensial enerji götürdük azalır, mənfi olduqda isə artır. 54. 4 kilogram 8 Newton qüvvənin təsiri ilə 0,5 saniyə kvadrat təzyiqlə hərəkət edir. Cismə təsir edən sürtünmə qüvvəsinin qiymətini hesablayın. Burada əvəzləyici ilə A ilə F dartı eyni olduğuna görə yazırıq. MA bərabərdir. F dartı çıxılsın F sürtünmə. Buradan F sürtünməni tapanda F dartı çıxılsın MA. Dartı qüvvəsi verilib 8. MA-nı tapanda 4 vuraq 0,5. Bu da 8 çıxılsın 2. Cavab olur 6 Newton. Ona görə bu düsturdan getdik ki, əvəzləyici qüvvət dartı ilə eynidir. A ilə F-in istiqaməti eynidir. Yoxlaya bilərsiniz. 8-dən 6 çıxanda 2 eləyir. 2-ni də 4-ə böləndə 0,5 verir. 55. 5 saniyədə 40 joule iş görür. Gücü tapın. N bərabərdir A bölünsün T. Yəni 40 bölünsün 5. Cavab olur 8 watt. 56. Hansı ifadələr doğrudur? Elastik deformasiya edilmiş yayın uzlarına təsir edən qüvvəni 2 dəfə azaltdıqda. F 2 dəfə azalır. Qüvvə 2 dəfə azalanda sərtlik dəyişməz. Çünki sərtlik qüvvədən asılı deyil. Potensial enerji isə 4 dəfə azalar. Çünki Y potensial bərabərdir. F kvadratı bölə 2K'dır. F'dən kvadratik düzdür. 1,6. 57 uyğunluğu müəyyən edin. Burada ağırlıq qüvvəsinin istiqamətini qeyd edirəm. Ağırlıq qüvvəsi səthə perpendikulyardır. Sürtünmə qüvvəsi isə hərəkətin əksinədir. Və bərabər yeyinləşən olduğuna görə A-sı da bu istiqamətdədir. Burada birinci. Ağırlıq qüvvəsi. Ağırlıq qüvvəsinin gördüyü iş sıfıra bərabərdir. Səthə perpendikulyardır və səthə perpendikulyar istiqamətdə yönəlib Y-də aiddir. İkinci, sürtünmə qüvvəsi mənfi iş görür A variantı, çünki sürətin əks istiqamətində yönəlib D variantı. Üçüncü, cismə təsir edən qüvvələrin əvəzləyicisi isə müsbət iş görür B variantıdır. Çünki yeyinləşən hərəkət edir. Yeyinləşəndə iş müsbətdir. Stoysiya sualının şərti demək olar ki, eynidir. 400 Nm yaydır. Buradan tarazlıq vəziyyət ətrafında hərəkət etdirəcək. Yəni deyir ki, adil cismi sərbəst buraxaraq onun rəqs hərəkətini müşahidə edir. P3-dür.
O tarazlıq nöqtəsi K kənar nöqtəsidir. Harmonik rəqs edir. 58-də K kənar nöqtəsindən O tarazlıq nöqtəsinə çatana qədər cismə təsirin əvəzedici qüvvənin necə dəyişdiyini və cismin necə hərəkət etdiyini yazın. Burada yazırıq ki, K-dan O-ya qədər deformasiya azaldığı üçün əvəzləyici qüvvə azalır. Əvəzləyici qüvvə azalır. Çünki F bərabərdir, K vurulsun X-dir. Cisim O'dan K'ya qədər azalan təcillə yeyinləşən hərəkət edir. İstərsəniz burada x oxunun əksisini də yaza bilərsiniz. Çünki x oxunun əks tərəfdədir. Deməli, K-dan O-ya qədər deformasiya azaldığı üçün əvəzləyici qüvvə azalır. F bərabərdir KX-dir. İstərsəniz yaza bilərsiniz. K nöqtəsində əvəzləyici qüvvə maksimumdur. O-da isə yəni tarazlıqda sıfırdır. Və cisim O-dan, burada O-dan yox da K-dan O-ya qədərdir. Kənardan ortaya gəlir. Cisim K-da O-ya qədər azalan təcillə yeyinləşən hərəkət edir. Yəni tarazlığa doğru gəldikcə sürət artır, qüvvə isə azalır. 59. Bir perioda bərabər müddətdə cismin getdiği yolu metrli hesablayın. Öncə buradan x maksı tapırıq. X maks bərabərdir. 30 çıxılsın 20, yəni 10 santimetr. Bu da 0,1 metr. Bir periyodda da S bərabərdir 4x maksdır. 4 vurulsun 0,1 cavab olur 0,4 metr. 60. O nöqtəsindən keçən anda cismin kinetik enerjisini joule-da hesablayın. Kinetik enerjini tapmaq üçün burada O'da Y kinetik maksdır. Bu da bərabərdir. M ve maksın kvadratı bölünsün 2'dir. Kütlə verilib. V maksı hesablasaq. V maks bərabərdir. X maks vurulsun omega. Omega da bərabərdir. Kök altda K bölünsün M'dir. Kəmiyyətləri yerinə yazsaq. M bölünsün 2. Vurulsun X maksın kvadratı. Vurulsun omega kvadratı. Yəni K bölünsün M. Bu ifadələr gelir. Buradan alınır. K X maksın kvadratı bölü 2. Kəmiyyətləri yerinə yazırıq. K'sı, yəni M'ləri ixtisar etdi. K verilib 400. X maksı da 0,1 tapmışıq. Ona görə 400 vurulsun. 0,1'in kvadratı 0 tam %1 bölünsün 2. Bu da 4 bölünsün 2. Cavab olur 2 joule. Ya bu üsulla tapırsınız, yəni bu birinci qaydadır. Ya da sadəcə yazırsınız ki, Y kinetik maks bərabərdir. Y potensial maksa, çünki tam enerji dəyişmir. Buradan Y tam bərabərdir yazıram. Bizdəki O nöqtəsində kinetikdir. O'da da kinetik maksimumdur. Bu da bərabərdir. K X maksın kvadratı bölü 2. Yenə K'nın yerinə 400 yazıb. X maks 0,1'dir. Kvadrat 0 tam %1 bölü 2. Bu da 4 bölü 2, 2 oldu. 2 sulandan da yazabilirsiniz. Yenə qeyd edirəm, tarazlıqdan keçən anda kinetik maksimumdur. Ona görə də onu tam enerjiyə bərabər götürürük. Beləcə, deməli, 10-un sinif aid sualları da yekunlaşdırdıq. İndi 11-in sinifdən davam edəcək. İndi 5-ci sınav 11-in sinifə baxırıq. 11-in sinifdə də ilk sual atmosfer təzyiqini ölçmək üçün istifadə olunan cihaz hansıdır? Atmosfer təzyiq barometr aneroidlə ölçülür. 35. Kilogram mol ifadəsi bölünsün mol ifadəsi. Bu deməli molyar kütlənin vahididir. Molyar kütlə M-dir. M bərabərdir. M0 vuraq NA-dır. M0-ın vahidi kilogram. NA-nın vahidi 1 bölə moldur. Molyar kütlənin mənası isə 1 molun kütləsidir. 32.
çənin dibine gösterdiği təzyiq 40 kilopaskal olarsa, çende olan neftin hündürlüğünü hesaplayın. Hidrostatik təzyiq P bərabərdir ρJ-H'dir. Biz bu düsturdan H'ı tapsaq, P bölünsün ρJ. 40 kilopaskal, yəni 40 min, ρ'su neftin sıxlığı 800, vurulsun, J'si de 10, yəni 8 min. 3 sıfır buradan gelir, 40'ı 8'e böləndə 5 metr. Y variantıdır. 36. İstilik mühərrici 20 kilojoul iş görür. Soyuducuya 30 kilojoul istilik miqdarı verir. Faydalı şəmsalını tapın. Buradan ETA'nın düsturunu yazırıq. ETA bərabərdir. A'-Q1 vurulsun 100%. Q1'i tapanda Q1 bərabərdir. A'-Q2. A'-Q 20'dir. Gördüyü iş. Soyuducuya verdiği de 30'dur. Deməli Q1 oldu 50. Faydalı şəmsalında 20 bölünsün 50 vurulsun 100%. Bu da 40% verir. D variantı. Başlanğıc halda təzyiq 12, həcmi 6 olan ideal qaz izotermik sıxılır. İzotermik isə T bərabərdir, konstantdır. Bizə deyir ki, qazın son həcmi 4 olarsa, təzyiqi hesablayın. Yəni P1 bərabərdir 12, V1 bərabərdir 6, P2 bərabərdir suala, V2 bərabərdir 4. İzotermikdə PV-dən tərs asılıdır. Bunu Mendeleyev Klaperondan bilirik. Ona görə yazırıq P1 bölək P2, bu Boyle-Mariotte qanununa görədir, bərabərdir V2 bölək V1-ə. Kəmiyyətləri yerinə yazırıq. P1-in yerinə 12 bölünsün P2, bərabərdir V2 4-dür, 4 bölünsün 6-ya. Buradan da P2-ni tapsaq, 12 vuraq 6 bölək 4, cavab olur 18. Yəni, həcm 1,5 dəfə azaldığı üçün təzyiq 1,5 dəfə artıb. P2 bərabərdir, P1, V1 bölünsün V2-dir. 34. Vermişlə ideal qaz üzərində gedən prosesdən izobar sıxılmaya uyğun hansıdır? İzobar sıxılmada P bərabərdir, konstantdır və sıxılma həm də soyuma olduğu üçün temperatur azalmalıdır. Bu da cavab olacaq 1-2. İzobardır, yəni təzyiq sabitdir, temperatur azalır, yəni sıxılır, soyuyur. 37. Başlanğıc halda daxil enerjisi 10 olan ideal qaz adiabat genişlənmə zamanı xarici qüvvələrə qarşı 2 kilojoul iş görərsə, daxili enerjini tapın. U bərabərdir, U0 çıxılsın adı, yəni A'-Q, qaz gördüyü iş qədər daxili enerji azalır. Ona görə də U0 10'dur, 10'dan 2 çıxırıq, cavab olur 8 kilojoul. Qaz özü iş görürsə, daxili enerji azalır. Bir şey də qeyd edib, bu il adiabat proses qəbula düşməyəcək. 38. Müəyyən temperatura doymuş su buxarının təzyiqi, buradan P0 bərabərdir, 5 kilopaskal. Həmin temperaturda havadakı su buxarının təzyiqi isə, yəni parsial təzyiq 2 kilopaskaldır. Nisbi rütubəti tapın. Fi bərabərdir suala. Fi'nin düsturun yazanda fi bərabərdir. P bölünsün, P0 vurulsun 100. Yəni 2 bölünsün 5. Ha, burada belə bir şərt var. Mən onu diqqət eləmədim. Şərt oxuyanda. Doymuş buxarın təzyiqindən 2 kilopaskal az olarsa deyil. Yəni 2 deyil. P-ni yazırıq. P bərabərdir. P0 çıxılsın 2. Yəni 5-dən 2-sini çıxırıq 3. Düsturda da 3 bölünsün 5 vurulsun 100. Bu da olur 60%. Doymuş buxar P0'dır. Bu 5'dir. Su buxarının təzyiqi doymuşdan 2 kilopaskal azdırsa 5'dən 2-sini çıxırıq 3'dür. Nisbi rütubət tapanda 3 bölək 5 vurulsun 100%. 39. Psixrometrdə yaş termometrin göstərişi T yaş bərabərdir 20, fərqi isə 3'dür. Yəni T quru çıxaq, T yaş bərabərdir 3. Buradan T quru bərabərdir 23'ə. Nisbi rütubəti tapın. Bunu da tapmaq üçün quru termometr burada göstərişidir. 23'ü qeyd edirik. Fərq 3'dür. 3'ü buradan qeyd edirik. İkisinin kəsişməsi düşür 76%-ə. Mütləq şəkildə birinci quru termometri tapmalısınız. Fikir verirsə, qurunu tapanda 20'nin üzərinə 3 gəlir. Yəni T yaş üstə gəl 3, çünki fərqi 3'dür. Ona görə də sonra 23'dən 3'ün kəsişməsi düşdü 3'ə, 76'ya.
42. Koordinatın zamandan asılılığı verilib, sürəti hesablayın. Buradan V bərabərdir. X çıxılsın X0 bölü T. Yəni 18 çıxılsın 6 bölü 3. 12'ni 3'e böləndə 4 metr bölü saniye. 43. Verilmiş radiusda çevre öz hərəkətdə xətti sürət 3,6 metr bölü saniye qədər artırdıqda təcil 9 dəfə artır. Verilmiş radiusda A bərabərdir V kvadrat bölü R'dir, yəni kvadratik asılıdır. Ona görə təcil 9 dəfə artıbsa, deməli sürət 3 dəfə artıb. Çünki V2 bölü V1 bərabərdir kök altda A2 bölü A1'dir. Kök altda 9'dan da 3 çıxır. Buradan alırıq V2 bərabərdir 3V1. Digər tərəfdən 3,6 artıbsa V2 bərabərdir V1 üstə gəl 3,6. V2'ye 2 dənə düstur yazmışıq. Bunları bərabərləşdiririk. Yəni 3V1 bərabərdir V1 üstə gəl 3,6. Buradan 2V1 bərabərdir 3,6'ya V1 bərabərdir 1,8. Y variantı. Qırxıncı sual. Sabit həcmdə doymuş buxarın kütləsinin temperaturdan asılılığı kvadratik asılıdır. Çünki M bərabərdir, Rho V düsturu var və doymuş buxarda Rho'nun T'dan asılılığı kvadratikdir. Rho kvadratik artırsa, kütlə də kvadratik artır, çünki həcm sabitdir. 44. Şaqula aşağı istiqamətdə bərabər yavaşlayan hərəkətdə əvəzləyici qüvvənin istiqaməti hansıdır? Yavaşlayansa təcil hərəkətin əksinədir, yəni cisim aşağı düşürsə təcil yuxarıdır. Qüvvə də, əvəzləyici qüvvə də hər zaman təcillə eyni istiqamətdə olur. C variantıdır. Çünki A bərabərdir. F əvəzləyici bölü M'dir. Yəni təcillə əvəzləyici qüvvənin istiqaməti hər zaman eyni olur. 41. İdeal qaz molekulların orta kinetik enerjisi və daxili enerji üçün Euler-Venn diaqramına uyğun ifadələri müəyyən edin. BC-də vahidi joule-dur, bu hər ikisinə aiddir, enerjidir. Müsbət skalar kəmiyyətdir, yenə hər ikisinə aiddir. Həm kinetik enerji, həm də daxili enerji. Sabit temperaturda verilmiş qazın kütləsi ilə düz mütənasibdir, bu daxili enerjidir. İstilik tarazlığında olan müxtəlif qazlar üçün qiyməti eyni olur, bu kinetik enerjidir. Çünki kinetik enerjinin düsturu orta kinetik enerjinin 2D3 KT-dir, yalnız temperaturdan asılıdır. Daxili enerji isə 2D3 M bölünsün M RT-dir, kütlədən də asılıdır. Doğru cavab 4, 1, 2 və 3-dür. B variantı. 45. Verilmiş kütlə iki cisim arasındakı cazibə qüvvəsinin aralığındakı məsafədən asılıdır, tərs asılıqdır. Ümumdünya cazibə qanununa görə. 46. Bu 10-cu sinifdə olan sualdır. Deməli, iki cisim dartılır və bu ikisində də təsir edən sükunət sürtünmə qüvvələri modulca bərabərdir. Yəni, F sürtünmə 1 bərabərdir F1-dir, amma F sürtünmə 2 bərabərdir F2 kosinus alfadır. Çünki ikincini irəli dartan FX-dir. Burada da bu ikisi bir-birinə bərabərdir. Çünki şərtdə deyir ki, F sürtünmə 1, sükunət sürtünmə bərabərdir, F sürtünmə 2-dir. Onda biz bunu belə yazırıq. F1 bərabərdir F2 kosinus alfaya. Bizdən istəyir F1 bölü F2-ni. Bunu da yazırıq. Kosinus alfa bölü 1. Kosinus alfa da 0,8'dir. Cavab elə olacaq 0,8. 47. 4 kilogram kütləli cisim sərbəst düşür. Düşən zaman çəkisini hesablayın. Sərbəst düşəndə, yəni A bərabərdir J olduqda, P bərabərdir M, J çıxaq A'dan, P bərabərdir 0'a. Çəki 0'dır. 50. Dalga uzunluğu 6, tezliyi 30'dur, sürətin tapın. V bərabərdir lambda nü, 30 vurulsun 6, cavab olur 180. A variantı. 51. Səsin suda yayılma sürəti V, geri qayıtma, göndərilib qəbul olma müddəti T olarsa, məsafəni tapın. Yenə S bərabərdir VT bölü 2. Sistem tarazlıqda olarsa, kütləsi 20 kiloqram olan cismə təsir edən dayanır reaksiya qüvvəsini hesablayın. Yəni, M1-ə təsir edən reaksiya qüvvəsidir. M2 4 kiloqramdır. 4 kiloqramdırsa, burada bilirik ki, bu tərpənən blokdur. 2 dəfə qazanc verir. Buradan çəkən qüvvə buradakı qüvvəyə bərabərdir. Çünki bu tərpənməzdir. Bu 40 newtondur.
40 Newton buradan da artır, 40 da buradan. M1'in kütlesi ise 20 kilogramdır. Yani aşağıya doğru çeken 200'dür. MJ ile. Yuxarı doğru çeken ise 80 Newton'dur. Reaksiya qüvvəsini tapanda N bərabərdir. M1J çıxılsın 80. Bu 80'i belə tapdıq. M2 40 Newton'dursa, yani 4 kilogramdır. 40 buradan, 40 da buradan. Yuxarıya doğru çekir. Buradan baxıram. 40 burada, 40 da buradadır. Yuxarıya doğru 80 çekir. Ona göre M1J 200. 200'dən 80'ini çıxırıq. Cevap kalır 120. 120 Newton dayağın reaksiya qüvvəsi var. 52. Suda üzən gəmiyə təsir edən Arximed qüvvəsinin gəmidəki yükün kütləsindən asılı qrafiki B variantıdır. Əslində, üzərkən F Arximed bərabərdir, MJ-dir. Ya da ki, gəmi üzərkən dediyinə görə Arximed bərabərdir, M cisim üstəgəl M gəmi vurulsun J-dir. Bunu belə də yaza bilərik. M gəmi vurulsun J, üstəgəl M cisim vurulsun J. Ona görə bir nöqtədən başlayıb artır. 53. 3 saniyədə 15 joule iş görür. Gücünü hesablayın. N bərabərdir A böl T. 15 bölünsün. 3 cevap olur 5 watt. Doqquz. Verilmiş kütləli cismin sürətin 4 dəfə azalarsa onun impulsu necə dəyişər? P bərabərdir MV-dir. Sürət 4 dəfə azalarsa impuls da 4 dəfə azalar. Düz mütənasibdir. 54. Bir saniye, burada ortada sual kalmasın. Diagramda doyan su buxarının halının değişmesi təsvir edilmiştir. 1-2 halına uygun doyan su buxarının kütləsi ve sıxlığı arasında hansı münasibət doğrudur? Fikir verirsiniz, təzyiq değişmir. Burada doyan buxardan gedirsə söhbət P bərabərdir konusdursa, deməli T bərabərdir konusdur ve temperatur sabit olanda doymuş buxarın sıxlığı da sabit olur. Ona görə Rho 1 bərabərdir, Rho 2'dir. Amma həcm azalırsa doyan buxarın kütləsi azalır. Burada baxırıq ki, V1 bərabərdir 2V'dir, V2 bərabərdir V'dir. Həcm 2 dəfə azalıbsa, kütlə də 2 dəfə azalıb, yəni M1 bərabərdir 2M2'ye. Cavab 2-4'dür. Təzyiq sabit olduğuna göre doymuş buxarın sıxlığı değişmir, çünki doymuş buxarın sıxlığı həcmdən asılı deyil. Amma həcm 2 dəfə azaldığına göre buxarın kütləsi 2 dəfə azalır. Birin kütləsi 2'dən 2 dəfə çoxdur. İkinciden 2 dəfə çoxdur. 55. Açar sözlərdir. Sabit temperaturda ideal qazın halının değişmesi prosesi sabit temperatur deyirsə izotermik prosesdir, 4'dür. Sabit təzyiqdə verilmiş ideal qazın halının değişmesi prosesi izobarik prosesdir, izobar, 5. İzotermik prosesdə sisteme verilən istilik miqdarının hamısı işin görülməsinə sərf olunur, çünki daxili enerji değişmir. İzobar prosesdə isə sisteme verilən istilik miqdarının 60%, yəni 0,6 hissəsi daxili enerjinin artmasına, 0,4 hissəsi isə xarici qüvvələrə qarşı iş görülməsinə sərf olunur. Bu mətnin hissəsindəki bu sonluq da bu il qəbula düşməyəcək. 56-cı sual. Suya Fahrenheit və Celsius şkalası üzrə 2 termometr salınmışdır. İstilik tarazlıq halında Celsius'in göstərişi 50 olarsa Fahrenheit'in temperaturunu tapın. Fahrenheit'e keçid yazsaq, bu verir 5'de 9, T Celsius üstəgəl 32, yəni 5'de 9 vurulsun 50, üstəgəl 32. Bu da 90 üstəgəl 32, cevap olur 122 Fahrenheit. İstəsəz 50'ni 1,8'e vurarsız, yine 90 eləyir, 90 da üstə 32 gələndə 122 eləyəcək. 57. Müxtəlif mayelerde tarazlıqda olan eyni bir cismin vəziyyəti əsasına uyğunluğu müəyyən edir. Birinci hal. Cisim mayede batır. Mayenin sıxlığı cismin sıxlığından çoxdur. Yox, mayenin sıxlığı cismin sıxlığından azdır. Yəni birinci de Rho cisim böyükdür Rho mayede. Ona göre mayenin sıxlığı cismin sıxlığından azdır. 1'e B gelir. Ve cismin kütlesi
sıxışdırıb çıxartdığı mayenin kütləsindən çoxdur. Yəni cismin ağırlıq qüvvəsi Arximeddən çoxdur. İkincidə səthində üzür. Ona görə mayenin sıxlığı cismin sıxlığından çoxdur. A variantı və cismin həcmi sıxışdırıb çıxartdığı mayenin həcmindən çoxdur. Çünki bura baxsaz, sıxışdırıb çıxartdığı maye bu qədərdir. Cisim özü daha çoxdur. Ona görə D da bura aiddir. Cismin həcmi sıxışdırıb çıxartdığı mayenin həcmindən çoxdur. Üçüncüdə isə ikincidə ro cisim kiçikdir, ro maye oldu. Üçüncüdə ro cisim bərabərdir ro mayedir. Mayenin sıxlığı cismin sıxlığına bərabərdir. Bu da C variantıdır. Deməli, birinci cisim sıxlığı çox olduğuna görə batıb və cismə təsir, cismin öz kütləsi sıxışdırıb çıxartdığı mayenin kütləsindən çoxdur. Çünki birinci halda ağırlıq böyükdür Arximeddə. İkinci halda isə cismin sıxlığı mayenin sıxlığından azdır və cismin öz həcmi sıxışdırıb çıxartdığı mayenin həcmindən çoxdur. Bu şəkildən də görürük. Üçüncüdə isə sadəcə cismin sıxlığı mayenin sıxlığına bərabərdir. Çatdıq situasiya tapşırığına. Situasiyanın şərti demək olar eynidir. Adil sərtliyi 400 olan yayın bir ucunu divara, digər sərbəst ucuna isə üfüqi hamar müstəvi üzərində 1 kiloqram kütləli cismə bərkidir. Bu zaman yük yay sistemi tarazlıqda olur. Sonra o cismi sağa doğru K nöqtəsinə qədər çəkir. Daha sonra adil cismi sərbəst buraxaraq onun rəqs hərəkətini müşahidə edir. Yəni O-dan K-ya çəkib. 58-ci sualda K kənar nöqtəsindən O tarazlıq nöqtəsinə çatana qədər cismə təsir edən əvəzləyici qüvvə necə dəyişdiyini və cismin necə hərəkət etdiyini yazın. Və sualın şərtinə baxsaz, O nöqtəsi tarazlıq, K isə sağ kənar nöqtəsidir. Buradan yazırıq ki, K-dan O-ya qədər əvəzləyici qüvvə azalır. Və cisim oxunun əksinə azalan təcillə yeyinləşən hərəkət edir. Bilirsiniz ki, tarazlığa doğru gəldikcə kinetik enerji, deməli tarazlığa doğru gəldikcə kinetik enerji sürət artır, təcil qüvvə isə azalır. Ona görə də azalan təcillə yeyinləşən hərəkət edir. Yazdıq ki, K-dan O-ya çatana qədər əvəzləyici qüvvə azalır və cisim X oxunun əksinə azalan təcillə yeyinləşən hərəkət edir. 59. Cismin rəqs periodunu saniyə ilə hesablayın. Burada verilənlərə əsasən biz periodu tapa bilərik. Bizə deyir ki, çünki yaylı rəqqasın period düsturu T bərabərdir. 2 pi kök altında K bölünsün M'dir. Üzür istəyirəm, M bölünsün K'dır. M bölünsün K'dır. Kəmiyyətləri yerinə qoysa 2 vura 3 kök altında kütlə 1 kiloqram K'sı 400'dür. Buradan 6 bölünsün 20. Buradan 420 çıxdı. 6-nı da 20-yə bölürük. Bu verir 0,3 saniyə. Bax, görə sərtlik 420. Bəli. Periodu 2 pi kök altında M böl K ilə tapdıq. 60-cı sual. M nöqtəsindən keçən anda kinetik enerjini joule-la hesablayın. Birinci biz rəqs hərəkətin tam enerjisini yazsaq. Y tam bərabərdir. Kx maksın kvadratı bölü 2. Potensial enerjini yazsaq, Y potensial bərabərdir. Kx kvadratı bölü 2-dir. Və kinetiki tapanda Y kinetik bərabərdir. Y tam çıxılsın, Y potensial. Bir tapma qaydası belədir. Yəni kinetiki belə hesablaya bilərik. Kx maksın kvadratı bölü 2 çıxılsın, Kx kvadratı bölü 2. K-nı çıxardarıq mötərizə xaricinə. Daha doğrusu K bölü 2-ni. Burada x maksın kvadratı çıxılsın, x kvadratı. Biz hesablamanı davam eləsək,
Aşağıdan yazım. K'nı verip 400, 400'ü 2'ye böldük. 200 vuraq. İndi şəkli əsasən x maksı və x'i götürsək. X maks 30 çıxılsın 20, 10 santimetr. Yəni 0, 10'da 1 metrdir. X isə 25 çıxaq 20, x isə bərabərdir 5 santimetr, yəni 0'dan %5. Burada kəmiyyətləri yerinə yazırıq. Deməli, 0,1'in kvadratı, yəni x maksın kvadratı bu eləyir 0 tam %1 çıxılsın. 0 tam %5'in kvadratı isə 0 tam 10.000'də 25. Bu da verəcək 200 vurulsun 10.000'də 75. İki sıfırla bu iki sıfır aparırıq. 150 bölünsün 100. Cavab olur 1,5 joule. Kinetik enerjinin bir tapma üsulu budur. Başka bir üsulla da əslində qalsa biz V-ni tapsaq. Bir saniye. V-yə göre gidelim ama tənliklə gidəcəyik. Ona göre en yaxşı tapma qaydası budur. Ya da istəsəz ayrı-ayrılıqda hesablaya bilərsiniz. Yəni Y tamı tapırsınız. Y tam bərabərdir. Kx maksın kvadratı bölü 2. K'nı bilirsiniz ki 400'dür. 400 vurulsun 0 tam %1 bölünsün 2. 4'ü 2'ye bölürsünüz 2 joule. Sonra M noktasında potensiyel enerjini tapsanız Kx kvadratı bölü 2'dir. K yine 400. 0, onda, 0 tam %5'in kvadratı 0 tam 0, 0, 25, 10.000'de 25 bölünsün 2'dir. Buradan bu verir, demek 2 0 gelir. 0 tam %25 4'e vurunda 1, 1'i de 2'ye bölende 0 onda 5. En sonda Y kinetik beraberdi. Y tam çıxılsın, Y potensial. 2'den 0 onda 5'in çıxırıq. Cevap olur 1,5 joule. Beləcə 60-cı sualda yekunlaşdırdım. Bu videoda 90 sual izah elədim. 9, 10, 11-ci sinifə aid olan deməli, sualların izahını paylaşdım. Yenə qeyd edirəm, imtahandan öncə bu saniyələrdə görünəcək təkrar videosunu izləsəz sizin üçün faydalı olur. Sağ olun, növbəti videolarda görüşənə qədər. Hər birinizə uğurlar.